Tunisin paytaxtı Tunis şəhərində yerləşən ABŞ səfirliyinin yaxınlığında partlayış törədilib. Bu barədə yerli kütləvi informasiya vasitələri məlumat yayıb. Hadisə nəticəsində təhlükəsizlik qüvvələrinin 5 əməkdaşı xəsarət alıb. Qeyd olunur ki, motosikletlə hərəkət edən terrorçu mühafizə xidmətinin yaxınlığında özünü partladıb. Hadisənin təşkilatçıları və motivləri ilə bağlı araşdırma aparılır. Xatırladaq ki, Tunisdə 2005-ci ilin iyunundan bəri fövqəladə vəziyyət rejimi qüvvədədir.